Trump'ın baş müşaviri Brian Hughes, Respublikaçı namizədin Rusiya liderinə Ukrayna münaqişəsi ilə bağlı zəng edəcəyini istisna etməyib. O, bu barədə RIA Novosti-yə açıqlamasında deyib. Mən Trump'ın təqviminə və ya zənglərinə cavabdeh deyiləm, lakin o prosesə hörmətlə yanaşır və mövcud vəziyyəti pozmaq üçün heç nə etməyəcək. O, hər bir dünya lideri ilə ünsiyyət qurmaq və əlaqələr saxlamaq bacarığını nümayiş etdirib, o bildirib.